Salam. Azərbaycan Respublikası hələ keçən əsrin 90-cı illərində təsis edilmiş və ilk baxışdan kiməsə bəlkə də artıq unudulmuş kimi görünən bir beynəlxalq layihəni dirçəltməklə bölgə iqtisadiyyatına yeni impuls vermək niyyətindədir. Köhnə dəyərmanı pərlərini yeni iqtisadi modellərə aid olan rəqəmsal su axıtmağa qadir olan Azərbaycan Respublikasının görəsən bölgədə yeni rəqəmsal iqtisadi dəhliz yaratmaqda niyyəti və məqsədi nə olmuşdur? Bakıda adı çəkilən həmin bu iqtisadi birliyin 25 illiyi də təntənə ilə qeyd edildi. Söhbət Birləşmiş Millətlər Təşkilatının Mərkəzi Asiya ölkələrinin iqtisadiyyatları üçün təsis etdiyi xüsusi proqramın Bakıda keçirilən zirvə görüşündən gedir. Azərbaycanın yenidən və böyük uğurla dirçəltdiyi bu platformanın son günü Bakı bəyannaməsi və orta dəhlizin rəqəmsallaşdırılması haqqında yol xəritəsi sənədləri də qəbul olundu. Azərbaycan Respublikası ilə birlikdə Qazaxıstan, Qırğızıstan, Tacikistan, Özbəkistan Respublikalarının prezidentlərinin və Türkmənistan Nazirlər Səfəti sədrinin müavininin 2023-cü il noyabr ayının 24-də Bakı şəhərində Azərbaycan Respublikasının sədrliyi ilə BMT-nin Mərkəzi Asiya ölkələrinin iqtisadiyyatlarının dirçəlməsi üçün təsis edilmiş xüsusi proqramının iştirakçısı olan ölkələrin yığıncağında imzaladığı sənəd sabahın yeni iqtisadi modeli kimi bölgədə böyük uğurla Azərbaycanı tamam yeni statusda gündəmə gətirmiş olacaq. Amma necə? Bu sual mənim üçün də sizin qədər aktual və maraqlıdır. Görəsən, bugün yol xəritəsi keçən əsrdə müəyyən edilmiş iqtisadi dəhlizlər necə rəqəmsallaşdırılacaqdır? Bu hansı müddətə mümkün olacaqdır və iqtisadi səmərəliliyi nədir? Bu sualın cavabı var. Özü də bizim üçün çox uğurlu cavabı. Azərbaycan bu addımı atmaqla bölgənin yenidən təşkil olunmasına başçılıq etməyə başladı. Başçılıq. Özü də ilk növbədə ticarət və enerji dəhlizlərinin yenidən qurulması və bərpası zəminində, eyni zamanda üçüncü ölkələrin davamlı iqtisadi modellərinə incə müdaxilə etmək də yaddan çıxarılmadı. Bakının demək olar ki, artıq unudulmuş bu siyasi iqtisadi dəhlizin yenidən dirçəltmək cəhəti sözün bütün anlamlarında alqışlanmalıdır. Ən əvvəl bu addım regional inteqrasiyanın birbaşa uğurlu təzahürüdür və qitə daxili siyasi anklavlarla uğurlu dialoqun başlanğıcıdır. Bu isə bizə siyasi dividend gətirəcək addımlardır və bölgədə lider mövqeyinə sahiblənmək üçün düşünülmüş şəraitdir. Bu siyasi mənzərədə hansı ölkənin ideya sahibi olması bir o qədər də vacib amil deyil. Vacib olan bugün prosesin özüdür. Bir zamanlar haqqında danışdığım bu təsisatı indi artıq işlək olmayan dünyanın ən mühüm regulatorları təsis etmişdilər. İndi isə ATƏT-in və də BMT-nin əvvəlki prosesləri, nəzarət mexanizmləri yoxdur. Bu səbəbdən də həmin layihələri öz redaktorlə idarə etmək, regionun reallıqlarını adapta etmək artıq çağırışdır. Bu uğurlu addımla rəsmi Bakı BMT-nin idarəçiliyində yüksək taxça tutur və bölgə proqramlarının regulatoruna çevrilir. Sabah BMT-nin yenidən təşkilatlandığı dönəmdə bu mövqə mühüm amilə çevriləcəkdir. Bu artıq SPEKA-nın təsis etdiyi təyinatlı fondda da özünü göstərmiş oldu. Bu fond BMT-nin adı altında təsis edilsə də, əslində ona ilk yatırım olaraq 3 milyon dollar vəsait ayırmış Azərbaycan rəhbərliyidir. Bir sözlə artıq SPEKA bölgədə bürokratik rəhbərliyi ələ alır və eyni zamanda vəziyyətin monitoringinə də nəzarət edir. Bir sözlə, uğurlar olsun Azərbaycan, sən bölgədə artıq iqtisadi zəmində lider dövlətsən. Maska tezliklə, ictimaiyyətdə.